Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Prezidentin sabiq köməkçisi Əli Həsənovun qızı Səfiyyə Mehbalıyeva Prezident yanında Dövlət İdarəçilik Akademiyasının Beynəlxalq Münasibətlər və Xarici Siyasət Kafedrasındakı işindən azad olunub. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, kafedrada işləyən müəllimlərdən yalnız Səfiyyə Mehbalıyeva işdən azad olunub. Aralarında iki millət vəkili Elman Nəsirov və Musa Qasımlının da olduğu kafedranın digər müəllimləri öz vəzifələrində saxlanıblar. Qeyd edək ki, Prezident yanında Dövlət İdarəçilik Akademiyasının Beynəlxalq Münasibətlər və Xarici Siyasət kafedrasına 20 il Əli Həsənov rəhbərlik edib və qızını da həmin kafedranın müəllimi vəzifəsinə təyin edib. Əli Həsənovun 1990-cı ildə anadan olan qızı Səfiyyə Mehbalıyeva kafedranın müəllimi olmaqla bərabər eyni zamanda Qarabağ Araşdırmalar Mərkəzi İctimai Birliyinin sədr müavini olub. Qeyd olunan İctimai Birliyin sədri isə Beynəlxalq Münasibətlər və Xarici Siyasət kafedrasının müəllimi İlçin Əhmədovdur. Əlavə olaraq bildirək ki, Əli Həsənovun qızı Səfiyyə Mehbalıyeva eyni zamanda Milli Məclisin üzvü, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri Səttar Mehbalıyevun oğlu, Qaradağ rayon polis idarəsinin sabiq rəisi polkovnik İsvəndiyar Mehbalıyevun həyat yoldaşıdır. Yevlax rayon icra hakimiyyətinin sabiq başçısı Qoca Səmədovun cinayət işi üzrə təyin edilən məhkəmənin baxış iclası keçirilib. Şəki Ağır Cinayətlər Məhkəməsində hakim Rafael Vəliyevin sədrliyi ilə keçirilən prosesdə şahidlər ifadə verib. Hakim digər şahidlərin ifadəsinin növbəti prosesdə dinlənilməsinin məqsədə uyğun sayıb. Növbəti proses sentyabrın 6-sına təyin olunub. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı məlumata görə 2019-cu ilin noyabr ayına dək Yevlax şəhər icra hakimiyyətinin başçısı vəzifəsində işləmiş. Qoca Səmədovun bu müddət ərzində vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran çoxsaylı qanun pozuntularına yol verməsinə əsaslı şübhələr müəyyən edilib. Belə ki, Qoca Səmədova şəxsən təqdim edilməklə 236 min manat dövlət vəsaitinin mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. 2017-2019-cu illərdə dövlət büdcəsindən ayrılmış vəsaitlər hesabına Yevlax şəhərində abadlıq, təmir tikinti işlərini həyata keçirmək adı ilə müxtəlif şirkətlərin hesablarına köçürülmüş 616 min manat vəsait heç bir iş görülmədən Qoca Səmədovun tapşırığı ilə şirkət rəhbərləri tərəfindən nağdlaşdırılaraq ona şəxsən qaytarılmaqla təkrarən mənimsənilib. Şəhər icra hakimiyyəti və əlaqəli strukturlarda çalışan işçilərin əmək haqlarından təsis etdiyi şəhid ailələrinə və müharibə əlillərinə yardım fonduna könüllü ödəmə adı altında hər ay faiz tutulub. Yığılan pulun 8 min manata dək olan hissəsi hər ay Qoca Səmədova şəxsən təqdim edilib. Qoca Səmədov vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, küllü miqdarda təkrar rüşvət alma, mənimsəmə əməlləri üzrə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham elan olunub. Asan xidmət şəxsiyyət vəsiqələrinin verilməsi ilə bağlı xidmət saatlarını uzadıb. Bakı, Sumqayıt və Gəncə asan xidmət mərkəzlərində vətəndaş müraciətlərinin daha çox olduğu şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi ilə bağlı xidmət saatlarına dəyişiklik edilib. Bu barədə Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyindən məlumat verilib. Bildirilib ki, dəyişikliyə əsasən həmin mərkəzlərdə müvafiq xidmətlə bağlı həftənin 5 günü səhər saat 9-dan axşam 8-ədək fasiləsiz növbə sistemi fəaliyyət göstərir. Beləliklə, vətəndaşların müraciət çoxluğu nəzərə alınaraq xidmət vaxtı uzadılıb. Eyni zamanda, vətəndaş məmnunluğunun və operativliyin təmin edilməsi məqsədi ilə Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi və Ədliyyə Nazirliyi ilə birgə xidmət prosesində təkmilləşdirmə işləri aparılır. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin işğaldan azad olunmuş ərazilərdə yeni hərbi prokurorluqların yaradılması haqqında 1 aprel 2021-ci il tarixli sərəncamına əsasən Qubadlı və Kəlbəcər hərbi prokurorluqları yaradıldıqdan sonra Baş prokuror Kamran Əliyevin müvafiq əmirləri ilə qeyd olunan hərbi prokurorluqların struktur və ştat tərkibi müəyyən edilib. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, müvafiq əmirlərlə Bayramov Mahir Ələmdaroğluna Kəlbəcər hərbi prokuroru, Mürsəlov Elşən Xıdıroğluna isə Qubadlı hərbi prokuroru vəzifələrinin icrası həvalə edilib.
Bakı şəhəri Səbail rayonunun Badamdar qəsəbəsində 1 tondan çox narkotik aşkar edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Baş Narkotiklərlə Mübarizə İdarəsi əməkdaşları tərəfindən daxil olmuş məlumat əsasında qəsəbə sakini Əlizadəyə məxsus həyatyani sahədə keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oradan kultivasiya yolu ilə yetişdirilmiş çəkisi 975 kg olan 464 ədəd çətənək olub, 31,5 kilograma yaxın marihuana və 19,9 kilogramdan artıq çətənə bitkisi aşkar edilərək götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir. Lerik rayon mərkəzi publik hüquqi şəxsin Blaband kənd tibb məntəqəsində bəzi şəxslərə COVID-19 əleyhinə vaksinasiya olunmaları ilə bağlı saxta sənədlərin verilməsi barədə daxil olmuş müraciət əsasında Lerik rayon prokurorluğunda araşdırma aparılıb. Rayon prokurorluğundan verilən məlumata görə araşdırmalarla həmin tibb məntəqəsinin tibb qardaşı Altay Abbasovun Bakı şəhərində yaşayan bir neçə şəxslə pul müqabilində razılaşaraq COVID-19 əleyhinə peyvənd olunmadıqları halda onların 1 və 2 İkinci doza vaksin olunmaları ilə bağlı tibbi sənədlər tərtib edərək həmin məlumatları elektron məlumat bazasına yerləşdirilməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Lerik rayon prokurorluğunda Cinayət Məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə və 313 vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanılıb. Hazırda göstərilən cinayət əməllərinin törədilməsində hər hansı formada iştirak etmiş şəxslərin müəyyən edilməsi məqsədi ilə intensiv istintaq hərəkətləri davam etdirilir. Türkiyədən qanunsuz yollarla Yunanistana keçməyə cəhd edən 11 nəfər FETÖ-cü saxlanılıb. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin Twitter səhifəsində məlumat verilib. Bildirilib ki, Yunanistanla həmsərhəd olan Edirne şəhərində qanunsuz yollarla Yunanistana keçməyə cəhd edən ümumilikdə 17 nəfər yaxalanıb. Araşdırmalar nəticəsində məlum olub ki, onlardan 11 nəfəri FETÖ terror təşkilatının üzvü olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 26-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-26, gündüz 34-37 dərəcə isti, Bakıda gecə 24-26, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 35-40% olacaq. Abşeron çimərliklərində şimal-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 25-26, cənub çimərliklərində isə 26-27 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gündüz saatlarında bəzi dağlıq rayonlarda şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 33-38 dərəcə isti. Dağlarda gecə 12-17, gündüz 23-28 dərəcə isti olacaq. Avqustun 26-sı və 27-si gündüz saatlarında Böyük və Kiçik Qafqazın bəzi rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, Böyük Qafqazın bəzi dağlıq rayonlarında yağışın intensivləşəcəyi gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimal olunur. Tibbi meteoroloji proqnozu əsasən, avqustun 26-sında Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.